Xırdalan şəhəri 27-ci məhəllə 2B saylı binanın sakini Asif Lətifov mənzilinin qarşısının zəbt olunduğunu bildirib. Mirsahib adlı şəxsin həmin ərazidə özünə qanunsuz ev tikməsini və təsərrüfat yaratmasını deyən şikayətçi heyvanların səsindən və antisanitariyadan təngə gəldiklərini qeyd edib. O, bununla bağlı Abşeron rayon icra hakimiyyətinə müraciət edib. Əraziyə icra hakimiyyətinin məsul şəxsləri baxış keçirib, amma heç bir müsbət nəticə əldə olunmayıb. 27-ci məhəllə 2B binasında yaşayıram, artıq 4 ildir. Başım 5 ildir, bax, bura hörülüyüm, 17-ci mənzil tərəfindən. Pəncərənin qabağını tuturlar, həm də pəncərənin qabağı qanunsuz olaraq zəbt olunur. İradə Gülməmməd olan adından istifadə edir ki, icra hakimiyyəti icazı verir. Görürsün də bunu alır. Bina heç bir məhəllədə, heç bir xırdalan yerində belə bina hörülməyib. Tikinti normativlərinə uyğun olmayan şəkildə o bura hörülməyib. Sizin mənzil hansı tərəfdədir? Mənim mənzilimi göstərəcəm sizə. Bu burdan yol var mı? Bəli, bəli. Burada şey eləyib, indi qapını özüm açdırdım. Daldan bağlandı qapını. Gəl. Keç içəri. Bunlar mənzilim bu. 26-cı mənzil. Divar tikilib, pəncərəmiz qoyub, işıq düşmür. Dünən memarlıq idarəsindən yaxınlaşdılar və icra nümayəndələrindən. Tələb qoydular ki, sökülməlidir təcili şəkildə. Çünki hava çəkilir, antisanitariya baş alıb deyilir. O torpaq qoyur, hamısı vurur. Mənim evimin içindən. Konkret olaraq kimə müraciət eləmişsiniz? Abşeron icra hakimiyyətinə, Abşeron icra hakimiyyətinin müavininə. Ondan sonra icra nümayəndəsi Rafiq Yusifova. Memarlıq tikinti idarəsinin rəisi Akif müəllimə, JEK-in rəisi Kamil İsmailov, 2 saylı JEK-in rəisinə. Dünən də nümayəndə heyəti gəldi və tələb qoydular ki, ora sökülsün, torpaq yığışdırılsın. Bu adam elədiyini eləmir. 17-ci mənzilin sakinidir. Sərhəd qoşunlarının zabiti olur, lakin özünü uşaq kimi aparır. O mənzilimin qabağında gəlin bura. Burada ağaclıqlar var. Bu ağaclar hamısı qırılır, çəkin burada, yol çəkir. Bu turbalar mart ayından düzülür, verilir mənim evimin altına. Burada yulan bütün kanalizasiya şeylər hamısı gedir mənim evimin altına. Bu mənim pəncərəmin altı. İndi bax, buraları da çəkin, görün, hansı pəncərənin qabağında belə şey var. Hamısının qabağı gözəl əkilib, ümumi yaşayış sahəsidir. Yəni, bu yaşayış yerini zəbt edib, burada 5 otaq tikib. Kirayə verib, özü üçün şərait yaradıb, üstəlik mənim pəncərəmin qabağını zəbt edib. Bu sənəd varmı? Xeyr, buna sənəd verilmir. Xeyr, ümumi yaşayış sahəsində sənəd verilmir. Üstəlik dövlət tərəfindən bu adama 12 sotda torpaq verilib, 6 sot mas hazırdır, 6 sotda quşçuluq masivindir. Bu adam elədiyini eləyirdi. Ondan sonra burada mənim pəncərəmin altında ördək imi tikmişdi, onu günə sökdülər. İcra nümayəndəsi JEK tərəfindən söküldü, aparıldı. Bura narlıq ərazisidir, bu ağacları qeyri-qanunu qırıblar, özü də göstərirlər. Burada özünə şey alır, it saxlayır burada. İtin səsindən də yatmaq olmuyor. Burada da dəmli yaşlar keçirilir, taqqa durur. Bu adamlar öz potlarını atıqlıq, ümumiyyəni mənim pəncərəmin altına gəlir, keçirilir. Burada ağaclar hamısı qırılır, ora baxın. Burada narlıq ərazisi vardı, ağaclar. Üstəli də JEK ora yolka ağac yapmışdı, onu da çıxardırlar. 17-ci ildə İcra Hakimiyyəti İradə Gülməmmədovanın əmri ilə qanunsuz tikililərin hamısı sökülür. Burada üç otaqlı ev var idi. Buralarda evlər tikilir. Onu saxladılar nədənsə, çünki həmin adam bilmirəm, pul verib, yoxsa İradə xanımın adından istifadə ki, mənə İradə xanım icazə verib. Binanın axı iki addımında ev yoxdur, burada da görürsünüz evlər tikilmişdir. Onlar hamısı 2018-də söküldü hamısı, 2018-in avqustlarında söküldü hamısı. 2017-dən tikinti, yəni söküldü işləri gedir, söküldü. Yalnız o adama dəymirlər. Bu adama dəymirlər, istədiyini də eləyir, hətta mənim evimin qabağını zəbt edir. Sözlə deyən ki, bu deyirlər, xoşun gəmir, ver məhkəməyə. Nəyə görə mən məhkəməyə verməliyəm ki? Mən öz ixtiyarımda olan avtomobil qarajı məhkəmə ilə söküldü bəyəm. Bir düz normativə uyğun gəlmir, söküldülər. İndi də belə antisanitariya öz başına alır, xaos baş alıb gedir, bax, imeni bu məhəllədə. Qabağı yaşıllıqla doldu, ağaclar əkilib,
fikir verirsiniz, bağçılıq sahəsidir, ümumi yaşayış sahəsidir. Ancaq bu adam əlində baltanca ağacları qırıb orada özünə ev tikir. Tikinti işləri aparır özü üçün. Fikir verirsiniz, necə qəşək balkonların altı var. Ağaclar əkilib sırayla, yaşıllı. Ancaq bu adam ağacları məhv eləməkdən əlavə, özü də iməndə bütün bu işləri axşamlar həyata keçirdir. Baş arxitektura idarəsində bu qanunsuz tikiliklə bağlı biz ərizə vermişik. Lakin hələ cavab yoxdur. Bir də ayın 6-sında İradə xanım Gülməmmədovaya Abşeron icra hakimiyyətinə ərizə ilə müraciət etmişik. Lakin hələ də susqunluq nümayiş elətdirirlər. Bilirsiniz, hansı məmura yaxınlaşırsan ötür-ötür oynayır. Yəni, dediklərində də ziddiyyət var. O onun üstünə atır, o onun üstünə atır. 2017-ci ildə almışam, lakin burada yaşaya bilmirəm. Çünki pəncərəmin qabağını tutub, evimə işıq düşmür. Antisanitariya, qışqır, bağı, öz xodlarını tutublar. Bina, evin ümumiyyətlə hava çəkmir binanın pəncərə. Binanın pəncərəsi qaranlıq gündə. Oqumu gəl, hara tökür. 10 gündə oqumu oradadır, onu heç kim yığışdırmır. Bura baxın, bura bax. Pəncərənin gündə var. Bir də tikilir. Asif Lətifov binanın qarşısında olan qarajının sökülməsindən də danışıb. O bildirib ki, heç bir məhkəmə qərarı olmadan onun qarajı söküldü. Kompensasiya hələ də tam ödənilməyib. Qarajın yanındakı ağacların binanın həyətində bastıracaqlarına söz versələr də əməl olunmayıb. Əksinə, Mirsahib adlı qonşu orada sonradan əkilən ağacları da məhv edib. 5510 manat miqdarında dəyərləndirilmişdir. Dur, burada da yazılıb. Buyurun. 5510 manat. Lakin 510 manatım hələ indiyə kimi verilməyib. Burada 80-ci ildə mənə məxsus olan torpaq sahəsində 16 cür meyvə ağacı əkmişdim. Yəni, bunların hamısıdakı qiymətləndirilib. Lakin 2018-ci ilin avqust ayında həmin ağaclar sökülərək, çıxarılaraq dibindən naməlum istiqamətə aparıldı. Bu barədə Ekologiya Təbii Sahibətlə Nazirliyim qaynar xəttinə zəng elədim, gəldilər, akt tərtib etdilər. Sonradan icra nümayəndəsi Rafiq Yusufov mənə çağırdı, dedi ki, həmin ağaclar sənin evinin arxasına əkiləcək, lakin indiyə kimi əkilməyib. Nəinki əkilmək, orada bütün narlıq sahəsi dağıdılıb, qanunsuz olaraq orada ev tikilib və yol salınır.